Covid-19 virüs enfeksiyası normal mevsimi grip ve setelzemden daha yavaş yayılacak. Milli Az haber verir ki bu arada Oxford Üniversitesi, Imperial Koleji London, Utrecht Üniversitesi ve Hollanda'daki Milli Sağlamlık ve Etraf Mühit Enstitüsü'nün alimlerinin ettiği bir araştırmada değilir. Mütexessislerin sözlerine göre mevsimi gripin yayılması ümumiyyətlə isti hava şəraiti ilə məhdudlaşır. Lakin alimler bunun COVID-19'un yayılmasına ve inkişafına təsir edib etməyəcəyini dəqiq deyə bilmirlər. Bütün bu suallara Cənub yarımkürəsində koronavirusla bağlı aparılan təcrübələr cavab verməyə kömək edəcəkdir. Qeyd edək ki, Martın 11-də Ümumdünya Səhiyyə Təşkilatı bu ilin əvvəlində Çindən yayılan yeni bir koronavirus infeksiyasının pandemiya xəstəliyi elan edib.